Azərbaycanda AstraZeneca peyvəndinin tətbiqinə başlanılır. Bugündən ilkin olaraq 60 yaş və daha yuxarı şəxslər COVID-19 xəstəliyinə qarşı peyvəndləmə zamanı İngiltərənin Oxford Universitetinin istehsalı olan Vaxzevria vaksinindən də istifadə edə biləcəklər. Kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, Vaxzevria peyvəndinin istifadəsi Bakı şəhəri və 6 regionda Lənkəran, Şəki, Gəncə, Mingəçevir, Abşeron və Sumqayıtda tətbiq olunacaq. Bu peyvəndin tətbiqi üçün tibb müəssisələrində xüsusi otaqlar ayrılacaq. COVAX platforması çərçivəsində ölkəmizə gətirilən 84 min doza Vaxzevria peyvəndi insanlar arasında seçim imkanlarını artırır və vətəndaşların müxtəlif peyvəndlərə əl çatanlığını təmin edir. Qeyd edək ki, AstraZeneca İngiliz İsveç şirkəti tərəfindən hazırlanan Vaxzevria vaksinini Ümumdünya Səhiyyə Təşkilatı təsdiq edib.